Əvvəlcədən xəbər verildiyi kimi ölkə ərazisindən atmosfer cəbhəsinin keçməsi nəticəsində hava şəraiti dəyişib. May ayına xas olmayan hava şəraiti ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəsmisi məlumat verib. Axşamdan başlayaraq hal-hazırda da müşahidə olunan qeyri-sabit hava şəraiti müşahidə olunmuşdu. Belə ki, bəzi yerlərdə şimşək çaxmışdı, yağış yağmışdı. Əsasən şimal və qərb rayonlarında yağıntı intensiv olmuşdu. Güclü şimal-qərb küləyi əsmişdi və yüksək dağlıq ərazilərdə qar yağması müşahidə olunmuşdu. Bugün bölgələrdə qeyri-sabit hava şəraiti davam edəcək. Sabahdan etibarən hava şəraitinin normal olacağı gözlənilir. Axşama doğru yağıntılar tədricən kəsiləcək və mayın 11-12-sində bölgələrdə əsasən yağmursuz hava şəraiti müşahidə olunacaqdır. Bakıda və Abşeron yarımadasında da hazırda müşahidə olunan güclü şimal qərb küləyinin artıq günün ikinci yarısı, yəni axşama doğru tədricən mülayimləşəcəkdir və ayın 11-12-sində artıq Bakı və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz və mülayim hava şəraiti müşahidə olunacaq. Eyni zamanda mülayim cənub küləyi əsəcəkdir. Və temperatur rejimi də qeyd edim ki, ayın 11-12-sində bu günlə müqayisədə nisbətən yüksələcəkdir. Xatırladaq ki, ölkə ərazisində dünən axşamdan başlayaraq hava şəraiti kəskin dəyişib, küləkli və soyuq hava şəraiti müşahidə olunur.